Analiz xəbərə baxırsınız. Şəkidə Ulu Öndər Heydər Əliyevin 100 illik və Milli Qurtuluş gününün 30 illik yubileyinə həsr olunan Heydər Əliyev ideyaları regional inkişafın əsas istinad yohudur mövzusunda konfrans keçirilib. Tədbirdə şəhər rəhbərliyi, Milli Məclisin deputatı, Azərbaycan qəzetinin baş redaktoru, ictimaiyyət nümayəndələri, ziyalılar, şəhid ailələri və müharibə veteranları iştirak ediblər. Konfrans iştirakçıları Müstəqil Azərbaycan Heydər Əliyevin şah əsəridir. Heydər Əliyev şəhərin yüksəlişinin və quruculuğunun banisidir. Heydər Əliyevin müəyyənləşdirilən düzgün strateji Azərbaycanı zəfərə apardı və digər mövzularda məruzələr dinləndi. Tarixi şəxsiyyətin yorulmaz, məqsəd yönlü, ardıcıl və qətiyyətli mübarizəsi nəticəsində ölkəmizin hər tərəfli inkişafa nail olduğuna diqqət çəkilib.